Hal-hazırda Azərbaycan Əmaliyyatlar Sığorta Fondu ADF'in karşısında problemli bankların əməkdaşları, hansı ki o banklarda onlar öz evlerini, maşınlarını satıb, zamanında inanıb, güvenib, Bank Standart var, Royal Bank var və digər banklar var ki, insanlar güvenerek öz pullarını əmanət kimi qoyublar, lakin artıq neçə illər keçməsinə baxmayaraq onlar öz pullarını, qoydukları pullarını götürə bilmirlər. ADF'in karşısında toplaşıblar, vətəndaşları qəbul edən yoxdur. Buna görə də onlar, yenə deyirəm, öz haqlarını tələb edirlər. 2018'den üzü bu yana etiraz edirlər. Bir qisim vətəndaş öz pulunu alıbdır. 10.000 manat vəsaitə qədər olan vətəndaşlar pullarını alıblar. 500 nəfərə yaxın vətəndaş ala bilmir də öz pulunu. Bəli, bəli. 500 nəfərə yaxın vətəndaş öz pullarını ala bilmir. O vətəndaşlar kimlərdir? 50.000, 60.000 manat pul qoyanlar ala bilmirlər. Ədalətsiz qərar olur. Bilmirəm kim tərəfindən olunub bu. 10.000 dolu adam var, 50.000-i, 100.000-i var, 1 manat almayıb, adam var 10.000-i alıb gelib. Heç olmasın, hələli o 10.000 dolları bizə də şamil edərdir. Biz də bir 10.000 dolar alardık. Ən azı yararlanardı. Bəli, bir qismini alardı. Aldığımız dərmanı gelib borca götürməzdik. Hamı dərmanla yaşadı, Rusiyalılar bilsin. Nəyə əsasən o qərar çıxdı ki, 10.000 manata qədər məbləq verilsin? O qərarı kim verdi, kim qəbul elədi, kim yazdı, kim tələb elədi bilmədik. Dedilər, adama 10.000 dollar civarında pul veriləcək. Sonra da belə oldu ki, 10.000 dollar kimin vardı ona verdilər, 10.000 1 dolları orana vermədi. Aydındır. Bu çox ədalətsiz qərardır. Əgər belə 10.000 dollar civarında pul verilirdisə, elə bilirəm ki, burada o doğma öcək yoxdur. Hər bir adama şamil olunmalı idi. Tam Azərbaycan da. Bəli. Neçə vətəndaş? Bəli, ayrı səsçilik olub. Neçə vətəndaş var? Mən biləni 500-ə yaxın vətəndaş var da, səhv eləmirəmsə. Qolunuzu verin, qolunuzu verin. Mən atıra baxırdım, eləşəyəm. Atıra baxırdım, cəmi 200 nəfər qalıb. 200 nəfər bulub. Bizim 37 milyonluq əmlakımız var. Royal Bank var, Standart Bank var. Başa düşürəm, deyirəm ki, mən atıra baxırdım, eləşəyəm. Bizim cəmi, bizə cəmi 2 milyon pul lazımdır. 200 nəfər adamımız qalıb. 37 milyonluq əmlakımız var. Satsın pulumuzu versin. Biz büdcədən pul istəmirik. Dövlətin pulu bizə lazım deyil. Haqqınızı. Bəli, özümüzün pulumuz var. Yəni standartda da imkan var. Standart bankda standartda da imkan var. Onu da vermək imkanları var. 500 nəfər də cəmisi onu da vermək imkanı var. 500 nəfər burada 2000 nəfər. Dedi ki 2500 nəfər. Nədir bu 7 nəfər? Heç nədir. 5000 nəfər 5000 nəfərin 10.000-dən olan pulunu verdilər. 500 nəfərin 11.000-dən olan pulunu vermirlər. Güyə bizim 10 man pulumuz artıqsa 10.000-dən. Biz düşmənik. Biz də Azərbaycanlıyıq da, biz başqa yerə gəlməmişik. Hissə-hissə verilməsinə razı idiniz. Əlbəttə. Bəsindir, hamı milləti, xalqı bilir. 10.000 dollar artıq pulu olan dedi ki, o artığını dövlətə kesidirəm, 10.000 manatları verin. Bizim dövləti xalqı bir eləsinlər, xalq eyni olsun. Bizi xalqı böldülər iki yerə, yarışlar edilər, elə yarışlar. Biz olduq bir düşmən, onlar oldular, yaxşı biz olduq biz. Biz də başqa şey istəmirik ki, biz də özümüzə lazım olan öz zəhmətimizlə, əziyyətimizlə qazandığımız pul istəyirik. Heç kim burada uğurlu pulla gəlməyib bura. Burada durup görenlerin insanlar hamısı zəhmət buldu, əziyyət buldu. Biri evimizi satmış, biri bağlı satmış, biri başı satmış. Yayma böyük kurslarda paylaşın, vətəndaşların hakları tapdanır. Bir küpü yani eləmədiyinə görə, mən bir otaqlı evimi gəlsin yoxlasın. Hamısı deyil. Bir otaqlı evimi səhv koymuşam ona ki, fayda faizini götürür. Yaşamaq üçün mecbur olup pul koymuşuq biz banka, yaşamaq üçün mecbur olup. Biz koymamışıq ki, artıqlı qoyaq. Yaşamaq üçün mecbur olup koymuşuq. Ki o pulları da dolanaq, yaşayaq, başqalarına əziyyət verməyək. İndi onu da vermirlər bizə, bizi məcbur edirlər ki, çıxıb qapılara. Gəlib şeydir. Hamı olub bu deyil, yazıq cəmat, gəlib düşmən kimi durublar burada, qapılar bunlar, yuxarıdan da baxırlar bunlar, düşmən kimi, kinoş gəlib bunlar. Biz başqa şey üçün gəlməmişik ki, öz haqqımızı tələb eləmək üçün gəlirik de bura. Kim qəbul edir ADF-dən sizi? ADF-dən heç kim qəbul eləm. Heç kim. Mən nümayəndəsi kimi. Bir neçə gün bundan əvvəl qəbulunda olmuşum. Sanki bizə nağıl oxuyurlar. Heç bir söz demirlər. Mən təklif vermişəm. Mən soruşuram ki, hansı dövlət məmurunun qarşısında məsələ qaldırırsınız? Heç kəs yox. Özümüz təklif vermişik, o təklifə baxılacaq. Özlər kimə verirlər təklifi? Özləri özlərinə təklif verirlər. Abi bin sədir deyir. Burada. Hadi bin sədir. O deyir. Bütün bu insanların hamısını devlete karşı kaldırmak. Burada yığılan pullar var. Geçen defa bizde bir oğlan var. İqtisadçıdır. Özü de meyir, her şeyde bilir. O dedi ki 22 milyon filan yerden kalır, 3 milyon filan yerden kalır, 4 milyon filan yerden kalır. Uşaqların özü çıkılmaz vəziyyətdə kaldı ki bu hardan bilir bu şeyleri. Bilir, pul da var, vermirlər. Özlerine lazım olan yere taşıyırlar. Özlerinin bu kadar işçisi var.
Heç olmaz zəhrəsi 1000 manat maaş alır. Bu maaş hardan verilir? Necə verilir? Biz prezidentə dəfələrlə müraciət eləmişik, prezidentə məlumat bağlayırıq, bunu vermirlər. Ha? Verməyəcək. Kimdən soruşmaq olar ki? Bəlkə pulumuzu verirlər, bilmirik. Standart bank, standart bank. Xalqın cəmaatı böyük məbləğ deyil. Belə bir böyük məbləğ deyil. Yəni bir böyük məbləğ deyil. Belə baxımda 500 nəfər Vətəndaşları içəri belə keçməyə icazə vermirlər. Qapını artıq bağlayıblar. Bir daha deyirəm, problemli burada yığışan vətəndaşlar problemli banklarla bağlı. Hansı ki o banklara onlar bank standart, Royal Bank və digər banklar var ki, maşınını satıb qoyan var, evini satıb qoyan var və onun faizi ilə dolanmaq istəyib əslində vətəndaşlar. Amma görürsünüz ki, artıq neçə illər pullarımızı qaytarır. Və pul ola gəlsin bizim pullarımızı vermir vətəndaşlar. Pullarımızı qaytarır. Hər bankın bir nümayəndəsi. Hər bankdan bir nümayəndə girirsən, gözlədik, sonra qayıtdılar ki, pandemiyayla əlaqədar qəbul yoxdur. Əgər qəbul yoxdursa, niyə dəvət elədiniz? Qəbul varsa, dəvət eləmişsə niyə qəbul eləmirsiniz? Mən başa düşə bilmədim, niyə qəbul eləmədim? Sizdə yekun olaraq məhkəmə qərarı nə çıxarılmışdı, hökm nə idi məhkəmə qərarı olaraq? Məhkəmə qərarından mənim xəbərim yoxdur. Mən təzə seçilmişəm bu Akrab Bankın sədri kimi. Bizim sədri bir də qəbul organizasiyasında pandemiyadan dünyasını dəyişdi. Mən məhkəmələrdə iştirak eləyə bilmirəm. Niyə? Ayın 9-unda gətirib bura sənəd vermişəm. Yəni protokol təqdim eləmişəm ki, Atrabank nümayəndələri mənə etimad göstərib sədr seçiblər. 2 ay ondan sonra getmişəm məhkəmədə iştirak eləməyə, deyiblər ki, sizin haqqınızda bura heç nə gəlməyib. Yəni bildiriş yoxdur. Məlumat verməyiblər. Nə vaxt məlumat olur, onda gəlib iştirak edəcəksiniz. Bilmirəm burada oturanlar nə ilə məşğuldur. Ay qızım, niyə işlərini görmürlər? Buradan ora kuryer aparır, bir məktub, bir protokolu aparır ora təqdim eləmək. Nə böyük işdir ki? Bax belədir. Ona görə mən məhkəmədə çıxış yolunu nədə görürsüz? Bəli. Çıxış yolunu nədə görürsüz? Çıxış yoludur ki, bizim səsimiz ancaq çatmalıdır hörmətli prezidentimizə. Prezidentimiz də göstəriş verməlidir ki, bizim malımızın mülkümüzün üstünə kim əlin qoyub? Əlin çəksin, malımız mülkümüz satılır, bizim pulumuzu versin. Bir də təsir eləyirəm, 37 milyonluq əmlakımız var. Onun 2 milyonu bizi pol görür. 35 milyonu da dövlət özü bilər. Hara yönləndəcək? Bilmirəm, hərbiyə xərcləyəcək, bilmirəm, özü bilər, özü üçün, biz dövlətçilə qarışmırız. Bizim malımızın, mülkümüzün 3 milyonu satılsın, bizim pulumuzu qaytarırız. Pulumuzu qaytarın.
Biz korkuruz. Özümüze göre, ona göre mehkemelerde yatıralım. Korkul. Burada sen burada sen polisler mi göndereceksin? Yutsun burada sersizledeyiz. Bu bayrılısı bana. Ben devlet eşliğine danışmıyorum. Devlet aleyhine danışmıyorum. Kanunu pozmuyorum. Bulmuş diye. Geçen defa değişim burayı yürüşmüyor. Ben de icareye geri götürüyorum. Gelin başka yerde toplaşın iclas edin. Ancak buraya gel. Niye? Hayata da gel. Kabul'a da gel. Biz buraya ne için? İcareyi verdik. Kime vermiyor? Bizim pullardan burada icare pulu verilir. Ve bunların hidmeti pullar çıkılır. Yok, onda mesai yoldaşı. Emeği hakkı alır. Ve burada neden? Siz buraya ne etelim? Siz ne istiyorsunuz? Yok, o zaman benim şişim için ağıl danışır. Ben teşrif vereceğim. Kime teşrif verirsen? Hara teşrif verirsen? Hangi organa teşrif verirsen? Razi edersen? Diğer özümüze teşrif vermişim. Burada bizim komisya var. O komisyalar mesela halledecek. Demek özler özlerine teşrif veriyor. Bunlar prezidente müraciət eləməlidir. Hörmətli prezident, xalqın bu vəziyyətində çıxış yolu budur, budur. Siz nə məsləhət görürsünüz? Hansı yolu seçək? Prezidentə də müraciət eləməlidir. Respublika prokurorluğuna da müraciət eləməlidir. Sənədlər var. Hamısı bilinir, oğru kimdir, aparan kimdir, yiyen kimdir. Demek bunu müraciət eləməlidir, o pul da alınıb verilməlidir cəmaata. Cəmaat uğur eləmir ki, evini sənədə bağlasınız, nə oradan buradan tapıb düzəldib 5 maaş çıxmaq ki, gələcəkdə lazım olacaq. Normal yaşamaq eləmişdir, şəhərdən eləməlidir. Orada fəhləli edir, 5 maaş pul yığıb gətirib ki, qoyub bura. O da bağlanıb gedibdir, indi nə evi var, nə eşiyi var, elə şu. Ben pulumu banka koyarsam 178 manat pensiya alırım. 178 manat. Kirştim ki satarım koyarım oraya da bir 400-500 manat buradan alırım. Normal yaşayışım olar. Pensiyonu ile sıkmışam, iş yok, güz yok. Pulumu koydum, onu da battı. O da battı kardeşim. Bu manada ki bancı bağladılar. Ne sebepten bilinmiyor. 23 faaliyet gösteren bancı. Pulumuzu da vermiyorlar. Ben olmaz. Prezident hər hansı bir adamı vəzifəyə təyin edəndə istər-istəməz onu ora qoşu getsin hər hansı bir problemi həll eləsin. Getsin xalqa qulluq eləsin. Xalqa kömək eləsin. Amma bu bura gəlibdir, müəyyən vaxt işləyir, nə problem həll olunur, nə bir şey olur. Budur cəmaatın hamısı qalıb küçənin ortasında. Heç kimi qəbul edə bilməz. Arxa qapıdan girir, oradan da çıxıb gedir. Tək bura deyil, hər yer belədir. Her ülkeye çalışmıyoruz.